Sual verən. Cahil biri dindən çıxaran küfr etdiyi zaman onu təkfir etməkdə dayanan, yəni tərəddüd edən kəsin hökmü nədir? Bununla yanaşı o bilir ki, alimlərdən bəziləri onun kafir olması, bəziləri isə cahilliyinə görə üzürlü olduğu barədə fətva veriblər. Bu, yəni həmin şəxsə kafir deməyən kimsə azmış sayılırmı? Allahdan kömək diləyirik. Bu, doğru yolda olan insandır. Hər kim dəlil ona aydın olmadığı üçün bir məsələnin hökmündə dayanarsa, ya ictihad edən bir alimin dəlilləri araşdırdıqdan sonra, bu dəlillər arasında ziddiyyət olduğu zənn etdiyi üçün, ya da adi bir müsəlmanın alimlərin bu məsələdə ixtilaf etdiyini gördüyü üçün, dəlil ona aydın olmayıb deyə bir məsələnin hökmündə dayanarsa, haqq olan da elə budur və bu imandır, imandan irəli gəlir. Çünki Uca Allah buyurub, bilmədiyin şeyin ardınca getmə. Həqiqətən, qulaq, göz və qəlb bunların hamısı barəsində insan sorğu-sual olunacaqdır. Əl-İsra 36. Əgər o, dəlili bilmədən birinə kafir hökmü verərsə, bilmədiyi bir şey barədə danışmış olur. Əgər dəlil bilmədən onun kafir olmadığını desə, yenə bilmədiyi bir şey barədə danışmış olur. Lakin əgər insanlar bir müsəlmanın kafir olub-olmaması barədə ixtilaf ediblərsə, reallıq nədir? Müsəlman haqqında əsas olan nədir? Onun İslamda qalması, yoxsa kafir sayılması? Əlbəttə ki, əsl müsəlmanın İslamda qalmasıdır. Bu məsələ çox təhlükəlidir. Bir kəsə kafir demək asan məsələ deyil. Bu, təkcə diridə deyilən söz deyil. Bunun üzərində əhkamlar qurulur. Bir kəsə kafir dedikdə sən hökm verirsən ki, onun qanı və malı halaldır. Onun müsəlman arvadı ona haramdır. Əlindəki mal artıq onun deyil. Əgər o rəhbərdirsə, ona itayət vacib deyil və mürtədə aid olan başqa bir çox hökmləri də ona aid etmiş olursan. Sonra da, axı sən kimsən ki, Allahın bəndələrinə kafir hökmü verirsən. Allah Taala belə bir hökm vermədiyi halda sən necə belə deyə bilərsən? Əgər bizdən birimiz Allahın haram etmədiyi bir şeyə bu haramdır desə, biz ona deyərik ki, sən Allaha iftira atdın. Bəs bir kəsin Allah yanında küfür olmayan şeyə bu küfürdür deməsi necə? Allah yanında kafir olmayan bir kəsə bu kafirdir demək necə? Buna görə də küfrünə dəlil olmadan təkfir etmək həmişə xavaricilərin yolu olub. Peyğəmbər sallallahu aleyhi və səlləm onlar haqqında demişdir. Onlar Quran oxuyarlar, lakin o boğazlarından aşağı keçməz. Onlar oxun ovdan sürətlə çıxdığı kimi dindən çıxarlar. Onları öldürmək üçün qiyamət gününə qədər əcr vardır. Bu, məsələ çox təhlükəlidir. Buna görə də insan hər şeydən əvvəl Allahdan qorxmalı və dəlil ona bəlli olmadan bir şeyin küfr olması barədə hökm verməməlidir. Yaxud təkfirin şərtlərini tətbiq etmədən bir şəxsin kafir olması barədə hökm verməməlidir. Yoxsa ki, kafir deyə hökm vermək, bu tamamilə xavaricilərin məzhəbidir. Onlar Əli ilə birlikdə Muaviyyəyə qarşı idilər. Əli və Muaviyyə radiyallahu anhum arasında sülh bağlandıqdan sonra çöndülər və Əliyə qarşı döyüşdülər. Lakin Allah onları darmadağın etdi. Əli radiyallahu anhu onlarla döyüşdü və onları qırdı. Allah ondan razı olsun və İslam dini üçün etdiyi yaxşılıqlara görə onu xeyirlə mükafatlandırsın.